Ha canımı koymuşam ya bu torpaqlarda. Gel gerek görüm sen bir adım gelip deyimsem ya. Ay böyle şey. Ya yalandı. Sana böyle bir şey eriyip la. Ha kardeş gel yokla silahın var, topun var, topkanan var. Vatandaşım da gelin görün ne deyirler orada. Deməli bunlar hamısını tapşırıqla çağırıblar da. Deməli icra hakimiyyəti, dövlət nümayəndələri hamısı bu işə qarışıbdır. Göygöl rayonunda sakinlər icra başçısının müavininə və Yeni Azərbaycan Partiyasının namizədinə etiraz ediblər. Sakinlərin dediyinə görə deputatlığa qeydə alınmış namizəd seçmə seçicilərlə görüş keçirib. Vətəndaşlar nə qədər səy göstərsələr də polislər onları içəri buraxmayıb. Mən vətəndaş görürük də belə çıxır ki biz yaşamamalıyıq. Məlumdan baş adamlar yox, sizi də buraxmırlar. Bizim haqqımız yoxdur da nəsə söz deməyə. Biz vətəndaş görürük. Biz elə bilirsiniz vətəndaş görürük. Ola nə olur, şəhər ki tezdən gəlmiş. Ola bu bizim nümayəndədirsə. Qapınızı bu qafi var. Bayan vətəndaş, yapın da haqqımız var. Bir də sözümüz var ona. Biz də tanış olmalıyıq şimdi. Bəlkə bir sözümüz var da ona. Atarlar. Hadi. Gözə görə sakini kimi. Bax bu kişi ilə bara var. Demişlər saat 12-də. Hər iki vermişik kəndə səhər. Deputatımızla. Ondan sonra yəni hələ seçilərsə deputatlıq görüş. 9 nəfər namizəd. Namizəd. Gəlmişəm qapı bağlı. Mən sahibkar kimi ona suallarım var idi. Ki mənim gələcək fəaliyyətlərimdə əgər siz deputat seçilərsinizsə müəyyən köməklər olmalıdır. Rayonda bizim bax nələr çatışmır. Onlar haqqında deyərdim ki, iş yerləri quraq. Bunu eləyək. Ancaq baxın, bir dənə yekə qısım polis işçilərində mülki formada sizdə sağlar ki, siz təxribat aparırsınız. Hansı təxribat var? Ki, mən ictimai aşiyyəti nə tərb oluram? Mağarmışam mən. Görmüşəm vətəndaşam, bir sözümü, haqqımı, hüququmu tələb edirəm. Mən də işitməliyəm, görüm orada nə deyirlər. Bəlkə dəcələr köçür. Yəni, mən bu gedişatla, bu deputat seçkisindən çox narazıyam. Ölkə prezidenti belə demir axı. Ölkə prezidentin gündəlik çıxışlarına mən qulaq asıram. Heç kim bir müdaxilə olmasın, heç bir təzik olmasın. Amma bunlar siyahi ilə, stol sayı ilə, adamları seçiblər, yazıblar, qapını da bağlayırlar ki, siz girməyin oraya. Elə şey ola. Belə seçki demokratiya var. Mən də 91-ci il, 90-cı ildən bu Qarabağ ərazi, Azərbaycan Respublikası ərazi bütövlüyündə canım qoymuşam. Budu da mən də qoymuşam, bax Qarabağ. Ordem də var, dedam da var, şəxsiyyət var. Üstündədir, yəni biz də gəlib bu hörmətsizdə bizə lazım deyil. Niyə? Hamı sadəcə burada Cəsbər evində bütün canbar yığıldı, getdi polis molası. Heç kimdə yox, biz niyə oraya bıraxmırlar? Neçə namizət var? Namizətlər harusunda 12. Adlarını sayə bilərsiniz tanıda, hansıların göğsündə olmuşsunuz? Bizim bu Göygöl şəhərinin Zorabaçandı var xanım. Zorabaç kəndinin nə yolu var, nə suyu var, nə qazı var, bundan heç kim maraqlanmır. Amma Avsa Cevəlandaroğlu gəldi bizim kəndə girdi, bütün zahmətin orada yaşayışı gördüyü üçün qadınlar, qoca analar, bacılar hamısı su daşır əllərində. Qaz yox, su yox. Çox sağ olsun. Gələndə bizim zahmət xalq yığıldı onun yanına. Dəstənlədik. Amma indi bax, bu günkü bu Elşad adı şəxsin. Bizim kəndə gəlmədi. Zahmət gözlədi. Qızı işlə bağlı istədi gəlmə. Pablo Məmmədov da burada görüşəsi. Xanım, gəlmə. Bir dənə söhbəsi yox idi burada. Bu nə idi? Zahmət gözlədi. Bizim Zurnabat kəndi, Erməni kəndi. Ən gedə qalmış kəndi. Rəhbər yoxdur. Həmən bu şəxs bizim kəndə gəlmədi. Allahdır. Az bir kombinatdə bizim kəndin müəllimləri. Hamı zil gedin, onu gedin şeyinə düşdü. Biz fəxr eləməliyik ki, Hafız Hacıyev, Ələmdaroğlu 4 dəfə prezident deyən namizəd alıbdı, namizəd alıbdı. Şəxsən biz onu dəstəkləyirik. Daha sonra mülki geyimli şəxslər və vətəndaşlar arasında qarşı durma yaranıb. Cənab prezident, baxın, cənab prezident, baxın. Polis yanaşmışlar. Cənab prezident. Baxın, polis gəlmir orada. Cənab prezident. Budur söz azadlığı. Azərbaycanın söz azadlığı. Oğlum, ha, çatdın oğlum, ha, oğlum, buna. Qardaş. Yaptım bu. Kim var taklidi mi gördü? Polis. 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 Ne anne sen? Kaç sen sen? Komanda verdim yürüyüş edeceksin. Yürüyüş olacak. Bak eşit. Zarıda yürüyüş olacak. Bak eşit. Problem çıkacak size. Canımız yürüyüş olacak. Özüm hem yürüyüş.
Qardaş, eşidir. Əgər biz şeydə bilmirsə, yürüş olsun. Ayrı yolu yox. Gəl. Axsaqla keçmir. Vəsiqə göstərin, vəsiqə. Göstərin, göstərin, canım baxın. Yaxşı Sən Seman Gönlü ola bilərsən. Mən olmuşam. Ola bilməz. Sonra? Ola bilməz. Sonra? Mən? Səni kimi oğlanlar, Seman Gönlündə sonunda gələ mən göysə mahalınalar. Göysəsəm. Göysəsəm çıxı gecəsən burada millət götür gecəsən. Sən Seman Gönlündə ola bilməz. Xayş edirəm onu içsin. Xayş edirəm onu içsin. Bir dənə rayonundan, 94-cü dən rayondan çıxan, rayondan, vətəndən bir xəbər olan insanın xəbəri yoxdur. Gətirin mənə millət vəkili seçir. Mən istəmirəm bu insanı. Etiraz edirəm. Ona görə ki, onun atası Mir Bəşir bəy 88-ci ildə biz Ermənistan dövlətindən buraya deportasiya olunduq. Qardaş, bizi yeni Zurnabad, Mirzik Şəhriyar kəndinə buraxmırdı. Atası, həmin bunun atası Mir Bəşir bəy tranşiyə qazdırmışdı kəndin içində. Həmin Mir Bəşir bəy. Heydər Əliyevin plakatını çirdi o. Ulu öndər Heydər Əliyevin birinci əleyhinə çıxan Mir Bəşir bəy olur. Mən bu sözü sizə deyirəm. Qoy bunu cənab prezidentimiz bilsin ki, polis qüvvələrini töküb Qarabağ əlini burada iştəlif təhqir eləmək olmaz. Qoy müqabil müəllim də bunu yaxşı eşitsin. Müqabil müəllimin, Anar müəllimin hələ bir dəqiqə cinayət işi olub, hələ onu örtbasır eləyir. Göygörayın polis şöbəsinin rəisi. Mən cənab prezidentə də vurmuşam. Əgər bu məsələ açılmasa, mən üzümüzə gələn ayın birinci gün prezident aparatındır. Mən sözümü orada Fuad Ələsgərova çatdıracağım, yoldaş Fuad Ələsgərov. O bilsin ki, Göygörayında nə öz başınalıq var. Məni neçə ildə aldadırlar ki, Turani bəylə, Arif bəy ki, mənə ev tikirlər. Qarabağ əli ki, mən ev növbəsi. Hələ mənə o ev tikilmir. Hələ mən onu gözləyə bilmirəm.